Affeder rahmet eylesin. Yani bugünler göz aydınları ailenin nesline böyle bir zemine düştü. Bugün rahmetliğin de ruhu şad olar. Kardeşler bilir gezel şehirliğine. Ona göre de yerine düşer bir tane valideynler hakkında şehir diyeyim. Ama valla ben bir kare döyürüm. Hemen hiç kimem valideynlerden nesil demeyi hiç. Allah rahmet eylesin. Füzuli nizamı olardan hiç yazabilmeyi. Ben de zımagar eləmişəm. Məclisdə məndən böylər çoxdur, din artıq çoxdur. Haradasa mənim üzrüm, səhifim mütləq olacaq. O səhif üzrü də yəqin mənə bağışlayarlar. Etməsin, etməsin heç kimi qoy haqqı təala atasız. Etməsin heç kimi qoy Həqqü Teala atasız. Yoxdur beş günlük olan ömrdə məna atasız. Necə izah eləyim mən bu dərin dəryanı? Necə izah eləyim mən bu dərin dəryanı? Çünki yazmaqla qutarmaz bu böyük mənanı. Necə dostla qohum ilə sürəsən dünyanı? Ata yoxdursa demək, boşdur bu dünya atasız. Etməsin, etməsin heç kimi qoy, Həqqü Teala atasız. Bir kəsin ki, ola var dövləti. Bir kəsin ki, ola var dövləti, cahi cəlalı. Xalq arasında şanı, şöhrəti, əqli, kəmalı, ola qardaş bacısı, dostları, əhli əyalı, yenə hiss eylər özün dəhrdə tənha atasız. Etməsin, etməsin heç kimi qoy, Həqqü Teala atasız. Sevsə hər kim atanın saxlasa gər hörmətini, Allah ol kəsdən, Allah ol kəsdən uzaq eyləməz öz rəhmətini. Atanın qədrini bil, vurma yerə zəhmətini. Çox çətindir eləmək bir işi bərpa, atasız. Etməsin heç kimi qoy, Həqqü Teala atasız. Tanrı xəlq eyləyib insanı gətirdikdə cana, Bəxş edər valideyim vasitəsilə cahana Nə qədər dahi müqəddəs böyük ad olsa ana Nə qədər dahi müqəddəs böyük ad olsa ana Gələ bilməz həyata bir uşaq əsla atasız Etməsin heç kimi qoy Həqqü Teala atasız Bir nəfər vardı Məsiha Bir nəfər vardı Məsiha deyim ondan yeridir O, qeybidən xəlq olunub, qeybə çəkilmiş, diridir. Bu da pərvərdigarın möcüzəsindən biridir. Ki bu dünyaya gəlib Həzrəti İsa atasız. Etməsin, etməsin heç kimi qoy, Həqqü Teala atasız. Ata haqqında bunu söyləməyə haqqım var. Onu inkar edən Allahını eylər inkar. Ey ilahi, məni qoy əlsiz, ayaqsız bimar. Ey ilahi, məni qoy əlsiz, ayaqsız bimar. Rəhmələ qoy məqinam pərvizəm vatasız. Etməsin, etməsin heç kimi qoy Həqqü Teala atasız. Mən analara da qurban olaram, onların da öndə baş əyirəm. Ona görə ki, çox sağ olun. Ata, bu adın yanında Allah. Ata. Bu adın yanında Allah ən ucuz bilibdir, ən çox qiyməti. Ana, bu adın bu kəsin Allah, ayağının altına sərib cənnəti. Sən özün qoru, tutmasın övladın alə fəryadı Ananın qarxışı
Ananın qarğuşu, naləsi, ahı süt kəsər qabağın tutmaz övladı. Ataya nə qədər xidmət eyləsən, yenə də borcuna kifayət etmir. Anaya hər zaman xidmət eyləsən, deməzlər Allah ibadət etmir. Atadır, atadır övladı üçün şam tək əriyən, qalmaz övladına biganə kimi. Anadır, anadır şəm kimi qoyub övladın, dolanan başına pərvanə kimi. Atasız övlada yetim deməzlər. Atasız övlada yetim deməzlər. Deyənlər, arxası qüvvəsi yoxdur. Anasız bir övlad görəndə məncə deyərlər, yetimdir, heç kəsi yoxdur. Atadan yazmağa ağaclar qələm, gərək dəryalar mürəkkəb olan. Anadan yazmağa gərək ümmanlar, boşalıb qurtaran kimi yenidən dola. Dəryadır. Dəryadır bu atama tərifi, Pərviz aldı o dərya səni qucağına. Zənnimcə bu şeir həmən dəryadan. Bir damla düşübdür sənin varına, bir damla düşübdür sənin varına. Çox sağ olun, Allah bir damla barək eləsin, həşin, xoşbəxt olasın, qardaşım. Pərviz, çox sağ olun. Pərviz reks edəcək. Pərviz hər tərəflidir, maşallah. Həm meyxana deyir, həm gözəl rəqsləri var. Rəşid, sənlə ikisi rəqs edəcəklər. Yalnız və yalnız ikisi, beyimizlə Pərviz rəqs edəcəklər. Can Aksaq qalqa doğalım, nə olur? Qarşı, can, mən sən gəlir. Ana tanım muğamı deyir. Ne? Ana tanım muğamı. Ana tanım muğamı deyərik, amma... Mən deyirəm onu. Can, sənə qor, xoş gəlib, səfa gətirmişsən. Sən bizim aqsaqqalımızsan, bizim qonağa gözümüzsün, yerimiz var. Pərviz, bir Pərviz, o Pərviz gedmə. Pərviz çıxdı arana, gördün neyinə demiş. Pərviz getdi. Pərviz alın. Mən işdim.